Azərbaycan şəxsiyyətinə salam. Laçın işğaldan azad olunub və artıq ikinci gündür ki, bu barədə danışırıq və hələ uzun müddət danışacağıq. Səbəb çox sadədir. Bu qələbənin ləzzətini sona qədər çıxartmalıyıq. Və yaddan çıxarmaq lazım deyil ki, söhbət hansısa rayonun güllə atılmadan belə alınmasından getmir. Ümumiyyətlə Qarabağdan gedir. Ümumiyyətlə bizim torpaqlarımızın azad olunmasından gedir. Və məhz Laçının da işğaldan azad olunması eyni zamanda müharibəyə son qoydu. Digər tərəfdə yaddan çıxarmayaq ki, Laçının itkisiz, gülləsiz, mərmisiz azad olunmasının özünün də müəyyən məqamları, səbəbləri var. Əslində qalsa Laçında döyüşlər keçirilməyə baş verə bilərdi. Mən özümdə hətta belə bunu təsəvvür eləməyə çox çətinlik çəkirəm. Elə ona görə də bu tip sualların cavablarını axtarıb tapmaq üçün təbii ki Laçınlı olmalıdır real intervyuda. Keçmiş Laçın polkunun komandiri Arif Paşa bu günlərin bir yerdədir. Bir yerdə və bir yerdə də bu barədə söhbət eləyə bilərik. Arif müəllim, hər vaxtınız xeyir. Təbrik edirəm sizi. Sağ olun, mən də sizi təbrik edirəm. Çox sağ olun. Arif müəllim, Laçın azad olunması, mən bilirəm ki, siz üçün tamamilə başqa bir xüsusi önəm daşıyır. Təbii. Düz etiraf eləyək ki, mən Laçında olmamışam. Olacağam. Amma siz Laçın müharibə, daim birinci Qarabağ müharibəsində məhz sizin adınızın çəkilməsi, orada döyüşməyiniz. Məhz bu xüsusi önəmin altında siz üçün nə var? Birincisi, mən hesab edirəm ki, biz müharibədə vətən yolunda savaşan insanlar bir növ vətən torpağına çuğlaşmış adamlardır. Yəni, ümumiyyətlə, Azərbaycanın istənilən bir ərazisinin azad olması mənim üçün eyni dərəcədə sevinç yaratdı. Çünki vətən torpağı hər yer bizim üçün müqəddəsdir. Mən istənilən yerdə, tutaq bizim əskərlərimizin, bizim silahlı qüvvələrimizin qələbəsi olanda indi sonradan Laçının alınmasında yaşadığım sevinci yaşadım. Yəni, oxşar istərdi təbii ki. Ancaq Laçında bir qədər fərqlidir, çünki o mənim xatirələrimlə bağlıdır, uşaqlıq dövrüm, xatirələr. Bir qədər fərqlidir. Amma həmin o vüsət, həmin o təntənə, həmin o sevgi, həmin o sevinç demək olar ki, bütün rayonlarımız alınanda, bütün kəndlərimiz işğaldan alınanda eyni dərəcəliydi mənim üçün və eyni dərəcə sevinç yaşadırdı bizə. Şükürlər olsun ki, biz vətən torpaqlarını azad elədik və mən elə fürsətdən istifadə edib həmin müharibə dövründə 10 milyonu bir nəfərə çevirmiş xalqımızın təbrik edirəm, xalqımızın gözləri aydın olsun deyirəm. Və bu möhtəşəm bir qələbə idi. Şükürlər olsun ki, Tanrımız bu qələbəni bizə yaşatdı. Gəlin hərbi nöqteyi nəzərdən bir sıra məqamlara toxunaq. Laçının relyefi çox mürəkkəb, bəlli məsələ. Dağlıq, meşəli ərazi, yolların olmaması faktiki. Digər tərəfdən bəlli məsələdir ki, düşmən həmin istiqamətdə də, hətta mütləq deyil ki, Ağdam istiqamətdəki qədər müdafiə xəttləri qursun, Laçının özünün relyefi artıq müdafiə sistemi idi. Bu çox mürəkkəb bir yer idi və təsəvvür eləyək ki, Laçında hərbi əməliyyat gedir və biz Laçını döyüş hesabına geri qaytarmalıyıq. Nə baş verərdi, nə olardı? Siz oranı çox gözəl tanıyırsınız. Hətta erməni nöqteyi nəzərdən baxaq. Laçının müdafiə olunması, Laçının azad edilməsindən qat-qat asandı. Yəni, azad etmək, ona görə də biz hələ o vaxtlardan Laçın işğal olunacaqsa, sonra da onun geri qaytarılması böyük çətinliklər yarada bilər deyib düşünürdük. Təəssüflər üçün ki, o vaxtlar müəyyən səbəblərdən Laçın işğal olundu. Amma işğaldan azad etmək onu qorumaqdan daha çətin idi. Yəni, burada üstünlük əslində müdafiəçilərin tərəfində olur. Relyef baxımından, relyefin dəyişik skladkalara baxımından, o qatlanıqlara baxımından. Laçın adətən belədir ki, qaladır, təbii qaladır. O cümlədən Şuşa da təbii qaladır. Yəni, düzənli Dağatay rayonlarda aparılan əməliyyatın xarakteri o yerlərdə aparılan əməliyyatdan çox fərqlidir. Amma o zaman məni narahat edən bir cəhət vardı. Laçına gedən yol bilavasitə Ermənistana sərhəddən keçir. Yəni, bir çay boyu keçir yol və bu Ermənistana sərhəddədir. Və orada ermənilərin çayın deməli, sağ sahilində ermənilər mövqələrdir. Düz aşağıda isə heç bir müdafiə deyək ki, imkanları olmayan, relif baxımından, yəni gizlənilməsi mümkün olmayan açıqlıqdır. Təsəvvür edin ki, əgər o ərazidən bizim hərbi texnika keçsəydi, mən çox narahatım ki, ermənilər ümumiyyətlə birincidən sonuncuya kimi bizim hərbi texnikanı vura bilərdilər. Perspektivdə biz Laçın almalıyıq, sonra Şuşanı. Və təbii ki, Şuşa da deyək ki, möhkəmləndirilmiş hərbi rayondur. Yəni bütün bu ərazilərə getmək üçün bizə canlı qüvvə, artilleriya, o cümlədən zirehli texnikanın olması vacib idi. Amma mən narahatım ki, həmin ərazi əgər oradan biz keçirə biləcəyikmi bu texnikanı? Bu çox çətin bir məsələ idi, problemli idi. Eyni zamanda
ərazinin xarakterindən biri budur ki, tutaq ki, Ermənistan tərəfindən bizə zərbə endirirlər. Amma biz ora zərbə endirə bilmirik, çünki kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür Ermənistan. Ora atacağımız istənilən, məsələn, mərmi, yaxud da yendirəcəyimiz istənilən bir zərbə bizim orayla münasibətlərimizə kifayət qədər ciddi təsir göstərə bilərdi və deyək ki, Azərbaycan əslində bu şəkildə təxribata çəkilə bilirdi. Ermənistan da bunu istəyirdi əslində. Əvvəldən Tovuzdan tutmuş, digər ərazilərimizə qədər. Ona görə də ərazinin o şəkildə əməliyyat planı qurulması kifayət qədər mürəkkəb və çətin törədən bir şeydir. Şükürlər olsun ki, biz Lasını bu proseslərsiz aldıq. Yəni, mən hesab edirəm ki, əgər biz o proseslərin, o bütün hərbi proseduraları, hərbi mizanları tətbiqə vuranı alsaydıq, böyük işlərə səbəb ola bilərdi. Amma burada bir nüans var. Lasının, Ağdamın və Kəlbəcərinin alınması o demək deyil ki, onlar ermənilər bizə onu sinidə hədiyə verdilər. Lasının da, Ağdamın da, Kəlbəcərinin də verilməsi o dövrə qədər olan bizim qələbələrimizin, əsgərlərimizin, şücaətinin, Azərbaycan Silahlı Qüvvələrinin çox möhtəşəm qələbələrinin, şəhərlərimizin qanıbasına qazandığımız uğurların hesabındaydı. Yəni, düşmənin başqa yolu yox idi və orada qazandığımız qələbələr bizə imkan verdi ki, düşməni diz çökürdük və onlar bizim şərtlərimizdən razılaşdılar və nəticədə çox böyük uğur olan böyük ərazilərin bizə, deyək ki, döyüşsüz verilməsinə biz şərait yaradıq və bu imkanları qazanaq. Bu, təbii ki, çox böyük bir uğur idi. Mən orada çox böyük işlər gözlədim. Həmin texniki, bizim texnikanın, hərbi texnikanın itirilməsi baxımından, həm canlı güvənin itirilməsi baxımından. Çünki orada döyüş mövqeyində üstünlük ermənilər tərəfdədir. Hökmran yüksəklər ermənilərin əlindədir. O baxımdan çox çətin bir proses idi. Şükürlər olsun ki, biz onu qurbansız aldıq. Mən elə biləm ki, biz o, əgər döyüşlə alsaydıq, bir neçə min canlı qüvvə itirə bilərdik. Biz orada onlarla hərbi texnika itirə bilərdik, onlarla artilleriya qurğuları itirə bilərdik. Amma şükürlər olsun ki, biz bu işçilərdən qasa bildik. Yəni uğurlu hərəkətlərimizin nəticəsində. Və eyni zamanda yenə təkrar olaraq demək istəyirəm ki, Lasının, Kəlbəcərin və Ağdamın alınması məhz bizim o qədər ki, o dövrə qədər ki olan silahlı qüvvələrimizin möhtəşəm qələbələrinin hesabındaydı. İdman diliyinə desə, artıq vurulan qollar oyunun taleyini həll edildiğindən, elədiyindən əlavə vurulan qola ehtiyac yox idi məndə başa düşürəm. Mən eyni zamanda bizim bu müharibədə mənə yüksək texnologiyalar bəlli məsələ ki, 21-ci əsr müharibəsini biz apardıq və mən niyə hər dəfə buna qayıtmaq istəyirəm? Çünki həmçinsəm özüm başa düşün bu məqamı, digər tərəfdən baxan da bilsin, başa düşsün ki, dediyiniz kimi həqiqətən də əgər güllə atılmadan bu ərazini biz almışıqsa, bu demək deyil ki, belə çəpəkidə baxmaq olar. Yox. Yüksək texnologiyalar, dronlarımız, pilotsuz uçan aparatlarımız, radioelektron mübarizə sistemlərimiz, idarə olunan silah kompleksləri və s. və ilaxır. Hansıları ki, biz ümumiyyətlə bir geniş müharibədə ilk dəfə idi dünya miqyasında çox geniş formada istifadə olundu. Hətta onlar belə istifadə olunsaydı. Düzdür, onların da haradasa müəyyən məqamlarda istifadə çərçivəsi ola bilsin məhdud olsun da, müəyyən məqamlar ola bilər. Amma yenə də hətta biz yüksək texnologiyalardan belə istifadə eləsəydik, Laçın istiqamətində bizim aparacağımız hücum hərb əməliyyatlarında insan itkilərini dediniz ki, çox ola bilərdi. Bir, yüksək texnologiya nə qədər bizə kömək ola bilərdi. İki, say nisbəti olur həmişə ki, müdafiə olunan nə qədər olur və müdafiə olunan nə qədər isə ondan neçə dəfə artıq hücuma insan keçməlidir ki, hansısa bir yüksəkliyi yaşayış məntəqəsini götürsün, yola nəzarət eləsin. Say baxımından, tutalım, bir düşmən əskərinə qarşı bizim orada neçə əskərimiz döyüşməliydi ki, döyüş tapşırığı yerinə yetirilsin. Təbii, deməli, birinci onu qeyd edelim ki, bəzən insanların düşüncəsində maraqlı bir məntiq olur. Bir zamanlar mən məhkəmədə mənə bir sual verdilər ki, niyə sizdə işgazdır? Dedim ki, sizə nəticə lazımdır, yoxsa işçilərin sayı. Bəzi adamlar qələbəni, işçilərin sayını qələbənin adekvat tutulur. Yəni, işçi çox olmalıdır. Yəni, bu qəribə şeydir. Bizə nəticə lazımdır. İşçilərin çox olması yox, nəticənin möhtəşəm olması. Birinci, o baxımdan bu çox böyük bir uğurdur. İkincisi, hücum edənlə müdafiə olunan tərəf arasında qüvvələr nisbətində işçilərin sayı 1:3 nisbətində olur. Yəni, hücum edən tərəf adətən 3 dəfə artıq daha çox qurban verir. O baxımdan, yəni, eyni zamanda biz nəzər alsaq ki, əgər oranın relyefi çox mürəkkəb bir şəkildədir, yəni, ola bilsin, işçilərin sayı nisbəti daha çox ola bilərdi. Üstəlik, mən dediyim o əlavə şərtlər ki, var, əsas hökmran yüksəklər Ermənistan tərəfdə, ermənilərin əlindədir. O baxımdan işçilər daha çox ola bilərdi. Çünki burada bu adi standartlar, yəni, bərabər relyef şəraitində, bərabər hüquqlu döyüş olanda, tutaq ki, nisbətən eyni şəraitdə döyüşürsən, onda
tutaq ki, düzenli şərtdir. Onda işçilərin miqdarı, yani bu şərti bölgüdür. Bir ay üstün nisbətində ola bilər. Amma hesab edin ki, düşmən qala kimi yerdədir. Sən qalaya hücum edirsən. Reyli bütün parametrlərindən hücum edən tərəfin əksinədir, əleyhinədir. Müdafiə olanın tərəfindədir. Yəni ona sərfəli bir şərtdədir. Yəni orada işçilərin nisbəti bir ay üstün olmur təbii ki. Ona görə də üstəlik biz nəzərə alsaq ki, bu o tərəf, yəni Ermənistan tərəfindən yenidən zərbələrə biz cavab vermə imkanlarına malik deyilik. Yəni kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bu prinsiplərinə görə ki, Ermənistan bizə zərbə verir, bəli. O baxımdan hesab edirəm ki, orada işçilərimiz çox böyük nisbətdə ola bilərdi. O baxımdan bizim o Lasını bu şərtlər daxilində almağımız çox böyük uğurmuş hesab olmalıdır. Məsələn, dağ ətəyi, açıqlıq və düzənliklərdə 21-ci əsr texnologiyanın tətbiqi effekt verə biləndir. Amma relyefin məhz o şəkildə olduğu yerlərdəki meşəli, sıxlıq, məsələn, deyək ki, orada dronların hərəkətinin müəyyən məhdudiyyətləri var. Siz dağ zirvələri arasında, yaxud da ki, dağ yaması arasında məsafələr kifayət qədər yaxındır. Ona görə də oradan istifadə, yəni müasir texnologiyanın istifadə, düzənlik yerlərdə olduğundan daha fərqli və daha çətindir. Bunu da nəzərə almaq lazımdır. Hətta ora qədər, ona faktiki belə çıxırdı ki, biz bütün dediklərimizin hamısını əsas götürsək, Laçında hərbi əməliyyat olsaydı, Şuşa tipli əməliyyat olmalıydı. Faktiki əli yalında. Təbii, Laçında olan, amma Şuşadan daha çox böyük işçilər verməklə. Bizim Şuşada olan uğurumuzla işçiləri müqayisə etsək, bu çox cüzi bir işçidir. Təbii ki, hər bir əsgər itkisi bizim üçün çox böyük bir çətinlik yaradır, mənəvi ağrılar yaradır. Mən komandir olmuşam, mən hər ölən əsgərimdən sanki bir dəfə ölüb dirildim. Yəni mən əsgər bir dəfə ölürsə, mən hər ölən əsgərdən bir dəfə ölürdüm. İçki verdiyimiz insanların sayı qədər. Yəni bu komandir psixolojisi əslində bu belədir, əgər doğrudan o komandir isəm. Çətin məsələdir. Yəni biz çox böyük işçilər verirdik. Təqribən oxşar döyüş getməliydim. Çünki tenkanın girməsi mümkün deyil. Artilleriyanın uzaqdan padiş gələ mümkündür, müdafiə eləmək mümkündür mövqelərimizi. O baxımdan, həm də orada məsafə məsələsi var axı. Biz kifayət qədər Laçını çatmaq üçün mövcud olduğumuz ərazidən daha çox qabağa getməliyik. Yəni, arxa hissədən çox qabağa düşürük. Yəni, artilleriyanın həmin ərazinin müdafiə eləməsi imkanları çox zəifdir. Ona görə təqribən oxşar bir şey yararlıdır, oxşar situasiya yararlıdır. Şuşada olan döyüşə oxşar döyüş getməlidir. Yəni, belə deyək ki, xəncər və tapanca ilə. Əlbəyəxə döyüşlə almalıdır. Təbii, Şuşada onun qat-qat artıq işçilər verməmizə səbəb ola bilərdi. Çox maraqlı bir məqam da yarandı. Düz gözlənilirdi, amma bu dərəcədə də yox. Söhbət milli konsolidasiyadan gedir. İnsanlar birləşdi və olmazın bir birlik nümayiş olundu. Hətta 1-ci Qarabağ müharibəsində iştirak edənlər yaşına, fiziki məhdudiyyətlərinə belə baxmayaraq döyüşəni də oldu. Düzünə qalsa mən paxıllıq elədim onlara. Amma fakt döyüşənlər də oldu və mən gördüm ki, 1-ci Qarabağ müharibəsində iştirak eləmiş döyüşçülər yaşına heç nəyə baxmayaraq mütləq və mütləq döyüşə getmək istəyir. Çox belə ciddi bir məqam yaranmışdı ki, nə olursa olsun biz döyüşməliyik. Bunların şahidi oldunuz və bilirəm ki, siz də can atırdınız döyüşə. Təbii. Mənə o maraqlıdır, hər halda siz daha çox onun üçün deyiniz. Bilirsiniz, mənim bir çox ləyaqətli vuzot komandirim vardı, sonra deməli, batalyon komandiri oldu, Həşimov Muxtar. O, döyüş bölgəsində gedə bilmişdi. Mən ona əlaqə saxladım. O, mənə qəribə bir söz dedi. Dedim, mənim bəxtim gətirdi. Mən şanslı adamım ki, düşə bildim. Təsəvvür edin ki, insan döyüşə gedə bilən insanların şanslılıq hesab edirdi. Yəni, bu qəribə bir psixoloji nüansdır. Çox qəribə bir psixoloji andır. Məsələn, müəyyən, təbii ki, dünyanın hər yerində insanlar o qədər həvəslə döyüşə getmirlər. Amma qəribə bir məsələ yaranmışdı. İnsanlar hər kəs döyüşə can atırdı. Həmin dövrlərdə, yəni mənim heç vaxt rastlaşmadığım, görmədiyim bir aura vardı, bir psixoloji an vardı. İnsanlar sanki 10 milyon tamlaşmışdım. 10 milyon bir tama sevmişdi. Bu ilahi bir münasibəti sanki. Məsələn, şəhid olana anasının, valideynlərinin, atasının münasibəti, insanların döyüşə can atımı, yaşlı insanların döyüşə getmək istəyi, ümumiyyətlə, cəmiyyətdə formalaşmış psixoloji durum o qədər qeyri-adi şəkildə idi ki, mən açıq heç bunu gözləmirdim. Və mənə gəlir ki, ədalətnamədə isə heç kim gözləmirdi ki, biz bu qədər möhtəşəm bir tama çevrilə bilərik. Açıq, mən bunu heç gözləmirdim. Və şükürlər olsun ki, bu qeyri-adi, fenomenal bir hadisədir. Zaman keçəcək, bax, bu fenomenallığın, bu fenomen hadisəni araşdıran çoxlu təhqiqatçılar olasıdır. Nə zamansa inşallah. Çünki biz hadisələr istisna olduğu üçün biz hələ bunun nəhəngliyi, möhtəşəmliyin o qədər dərindən dərk edə bilmirik. Çünki adət insan psixologiyasının özü belədir. Amma mən əminəm ki, zaman keçəcək Şuşa döyüşü, ümumiyyətlə bizim bütün ərazilərimizin azad olması,
cəmiyyət daxili münasibətlərin bu qədər möhtəşəmləşməsi, bütövləşməsi, tamlaşması yaxın ki, hələ uzun müddət bir çox təhqiqatçıların təhqiqat mövzusu olacaq inşallah gələcəkdə. Qarabağ tam bizdə. Bu şəksizdir, bu bəlli məsələdir. Hətta müəyyən o xof da yaransa ki, bəs Xankəndində hələ də ermənilər var, Ağdərədə ermənilər var. Bu mən biləm ki, zamanın axarına gedir və onlarla da bağlı müəyyən məqamlar var ki, tezliklə onlar da təmizlənəcək. Bu bəlli məsələdir. Məhz döyüşüb alınmış rayonlar və həmin o döyüşlərin nəticəsində bir güllə belə atılmadan azad olunan ərazilər. Bunların arasında hansı bir fərqi qoymaq olar, yoxsa olmaz? Yox. Çünki bu ərazilərin təhvir verilməsi digər ərazilərin silah gücündən qan tökmə alınmasının üzvü sürətdə bağlıdır. O qan tökülməsəydi, o qəhrəmanlıq nümunələri olmasaydı, ordunun o cür peşəkarlı olmasaydı, təbii ki, Lasın, Kəlbəcər və Ağdamın bu şəkildə veriləsiz olmasaydı. Yəni, bu, bunun davamıdır. Və üzvü sürətdə bir-birindən bağlı məsələlərdir. Və bu, bunun məntiqi davamıdır. Adətən belə doğru, çünki düşmən kifayət qədər güclü zərbə idi. Düşmən ordusunun demək olar ki, sonuna çıxırdı. Düşmənin qarşısında iki yol var, ya tamam məhv olmaq, ya da ki, deyilən şərtlərlə razılaşıb əmin əraziləri boşaltmaq. Yəni, bu, bizim möhtəşəm qələbəmizin nəticəsi olaraq baş verən proseslərdir. O cümlədən ona görə hesab edirəm ki, biz bunu belə deməklə Laçın, Ağdam və Kəlbəcərin verilməsinin dəyərini kiçildəlmərik. Bu, ədalətsiz mövqe olar. Biz gələk bunu dərk edək ki, məhz bu böyük qəhrəmanlıqların, o tökülən şəhid qanların hesabına, bizim ordumuzun peşəkarlığının və yüksək döyüş qabiliyyətinin hesabına qazanılan qələbələr məhz şərait yaratdı ki, biz həmin əraziləri indiki bax, qəbul edilmiş şəkildə qəbul edək. Ona görə də o böyük qələbənin Laçının özünün alınması, Kəlbəcərin alınması, Ağdamın alınması məhz böyük qələbənin bir hissəsidir və o döyüşülən hissəyindən üzvü şəkildə bağlıdır və onun davamıdır, məntiqi davamıdır. Yəni onun arasında heç bir fərq qoyma olmaz. Nə vaxt gedirik Laçına? Mən nə vaxt gedirik deyəndə? Mən çox istərdim ki, Laçına ilk məqam yarına kimi gedək, yəni ilk fürsət düşən kimi. Mənim də orada yaşamağı. Təbii, əlbəttə. Mən sizə bir şey deyim, Laçının bir zamanlar biz deyirdik ki, Laçının alınması Qarabağın digər rayonlarının alınmasına imkan yaradır. Yəni işğal edilməsi. Laçının indi bizdə olması əks proseslər deməkdir artıq. Yəni o demək ki, Qarabağın bütün digər sahələri də yenə bizimkidir. Hətta bugün ermənilərin oturduğu sahələr belə yenə bizimkidir. Yəni Laçının alınmasının mahiyyəti, əhəmiyyəti, Laçın və Şuşanın ikisinin, mən həmişə deyirdim ki, bunlar elə bir döyüş meydanında qoşa cəngəvərlərdir, kürəkürəyə sökəmiş qoşa cəngəvərlər. Birinin varlığı, o birisinin varlığını şərtləndirir, digərinin varlığı onun varlığını şərtləndirir. Bu ərazinin bizdə olması artıq. Necə ki, bizdən getməsi ərazilərimizin işğalına şərait yaratdı. Bizdə olması da bizim qələbələrimizin rəhni olaraq qiymətləndirilməlidir. Deməli, onda mən belə başa düşürəm ki, məhz biz nə qədər tez və nə qədər çox Laçına köçsək, vaxtilə düşmən həmin o dəhlizdən istifadə edib, necə ki, bizim rayonları başladı işğal eləməyə və biz də nə qədər tez o rayona, Laçına köçsək və çox orada yaşasaq, ümumiyyətlə, bütün problemlərin üstündən bir xətt çəkmiş olur. Əlbəttə. Burada yəqin ki, inşallah, tezliklə Laçına köçmə məsələsi həll olunar. Laçın bizdədir. Laçın bizim nəzarətimizdədir. Laçın bizim artıq ərazimizdir. Şükürlər olsun ki, Laçın Azərbaycanındır. Mən keçən istəyir istəyirəm ki, ata Laçın, baba Laçın, dədə Laçın, hər zərrəsi Azərbaycan olan Laçın. Laçın bizdə düşürlər olsun və Laçının çox böyük əhəmiyyəti var bizdə olmasının. Həm mənəvi baxımdan, mənəvi psixoloji baxımdan, həm deməli, hərbi strateji baxımdan, həm də ki, erməniləri təchizat və təchizat təminat məsələlərinin deməli, ödənilməsi baxımdan ki, bunun bizə verdiyi üstünlər nədir? Yəni, Laçının bizdə olması çox böyük bir hadisədir, çox böyük bir qələbədir. Ona görə hesab edirəm ki, biz bu qələbəni gərək layiqincə dəyərləndirək. Laçına mən çox istəyirdim ki, ilk fürsət olan kimi gedim. Çünki 28 ilin həsrəti çox ağır bir həsrətdir. Yəni, bu elə duyğular ki, onu sözlə ifadə eləmək olmur. Yalnız Laçında olan. Yalnız, bəli. O həyatı yaşayan insanlar, o həyatı, o işçini görən insanlar, həm də ki, təsəvvür edin ki, sənin bütün taleyin, uşaqlığın, babalarının, dədələrinin taleyi o yurtla bağlıdır. Həm də burada bir növ genetik kodlarda oturmuş müəyyən psixoloji nüanslar var ki, onu heç insan özü, təhtəşürümüzdə oturan dəyərlər var, nüanslar var, fikirlər var. Özümüzdən asılı olmayan səbəblər var ki, biz bunu
İlsen kesim babalarımız almışıq, torpağa məhəbbət, sevgi və s. və s. Yani inşallah iş fürsət düşən kimi gedərik Laçına. Yani içimizə onun həsrəti içimizdən qovarıq Allahın köməyinə. Və minnətdaram sizə, bir daha təbrik edirəm, uğurlar. Belə, həqiqətən də biz hər birimiz, əslində qalsa fərq olmamalıdır ki, Laçınlıyam, Şuşalıyam, vaxtı ikən adamda yaşamışam, yox, hər birimiz konkret olaraq artıq üzümüzü o tərəfə çevirməliyik. Çünki Qarabağ Azərbaycandır, əbəs yerə deyilmir. Həm də ona görə deyilir ki, biz də hər birimiz Azərbaycanlı olduğumuz kimi eyni zamanda Qarabağlıyıq. Yaxşı, əgər mən də bir başlı olaraq Qarabağlıyamsa, niyə görə mən Qarabağda yaşamamalıyam? Bunun ətrafında düşünməyə dəyər. Salamat qalın, əsas odur.